Xəbər verdiyimiz kimi aparıcı İlqar Mikayıloğlunun vəkil xanımı Zülfiyə Bayramovanın xəstəxanadan görüntüləri yayılıb. Aparıcı Elgiz Əkbər proqramında onun əməliyyat olunduğunu aşkarlayıb. Elə belə müayinə üçün Türkiyəyə gedib, mədəsində yenidən balaca şiş aşkarlanıb və buna görə də əməliyyat olunub, deyə Elgiz bildirib. Zülfiyə Bayramova hər şey qaydasındadır, polip var idi, əməliyyatla götürüldü deyə xəstəliyi haqda açıqlamasında söyləyib. Qeyd edək ki, Zülfiyə Bayramova uzun müddətdir xərçəngdən əziyyət çəkir. Onun mədəsində şiş aşkarlanıb və bir dəfə əməliyyat olunub.